رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي. صلى الله عليك يا ابا عبد الله وعلى المستشهدين بين يديك ورحمة الله وبركاته. اللهم صل على محمد وعلى محمد فأجل فرجهم ولعن أعداءهم أجمعين. Salamlayıram sizə dəyərli arkadaşlar. İmam Hüseynə (aləsəlam) İmam Hüseynə (aləsəlatu vesselam) fəzilətlərindən konuşarkən o həzrətin bizə qoyurduğu sözlərə də diqqət etməyimiz lazımdır, gərəkdir. Ümumi olaraq Əhləbeytə (aləmin salatu vesselam) haqqında iki tönlü konuşmaq lazımdır. Bütün alimlər minbərə çıxanlar, insanlar, möminlər. Əgər doğrudan da savab almaq istəyirlərsə və Allahutaala'nın onlardan razı olmasını istəyirlərsə, o zaman Əhləbeytə (r.a.) istalan barəsində iki tövlü danışacaqlar. 1. O həzrətlərin canımız onlara fəda olsun, onların fəzilətlərindən danışacaqlar. Tamam mı? 2. Fəzilətləri bitib tükənməz. Ama yine de olsun onlardan konuşman lazımdır. İnsanlar onları bilmelidirler. Onları normal bir ravi kimi bazıları biliyor. Diyor ki onlar doğru konuşan raviler idiler. Böyle yok. Tamam mı? Onlar şeriatın ta kendisidirler. Onlar Allah'ın yer üzerinde hüccetleridirler. Tamam mı? Allah onlardan razı olmuş. Allah onları paç ve paçize kılmış vesaire. Bunlar barisinde Kur'an'la Kur'an'dan ve sünnətdən onların barışda olan fəaliyyətlərdən konuşulacaq. Amma bitdikdən 150 əgər belə konuşularlarsa, 150 də o həzrətlərin bizə buyurduğu qızıl altı incəlmələrə də diqqət edəcəklər. Bizdən nə istəmişlər? Çünki mənim anızlarım, insanlar genel olaraq Əhləbeyti sevənlər üç qrup olurlar. Üç qrup ki bən dedim xizmətinizdə defalarca arz edədim ki Allahutaala bunlardan üçüncüsini daha çox sevir. Gərçi o birləri də savabsız buraxmayacaq da, amma üçüncüsi olalım. Çünki fovza yetişənlər, o ilahi əzim fovza yetişənlər üçüncü qrupdur. Onlara bir nəzər salalım mənim əzizlərim. 1. Onlar da ki, Əhləbeytəni İslamın buyurduqlarını yapıyorlar. Ürşü məsələn sərədə var şəriət böyüdə namaz böylə kılınmalıdır, oruc böylə tutulmalıdır və s. və illə. Hər bir şeyi risale ilə, tam ilmi halla ilə ilghi bakıyorlar. Böyle insanlar var mı? Var. Çoxdur də. Onlardan görmüşmüsünüz? Çox görmüsünüz özünüzdə o öyle insanlar. Həb Əhləbeytə müstəfəmin buyurduqlarını uyğunluyorlar. Amma onların faziletləri gələndə onlar barəsində danışmıyorlar. Tamam mı? Çok konuşmuyorlar yani. Bunun tam mukabili başka bir grup da var. Onlar Ahle Baitimiz daim faziletlerinde konuşarlar. Gece gündüz onların meclisleri, onların faziletleri var Ama maalesef o şeyiçi Ahle Baitimiz Salam istemiş bizden o buyruklarına amel etmiyorlar. Namaz buyurmuş, namaz yok, oruç yok, başka şeyler yok. şəriət konuları yox, əhkam yox və s. amma seviyirlər. Yəni seviyirlər. Doğrudan da gerçəkdən İmam əs-Sənə və Əhləbeytə nəsəmə olan zulümlərə ağlıyorlar. İçin-için ağlıyorlar. Tamam mı? Hətta bəndçülərindən duydum bu kəlmə. Deyirdilər ki, sizlər, deyəlim, əgər bizlərə işarə edirsinizsə, sizlər əgər sadəcə Muhərrəm lidə ə həsrən günə ağlayırsınızsa biz hər gün demək olar ki, Əhməd Hüseynə ağlayıraq. Belə ittihada bunlar var və birbaşa da öylədi hər gün ağlayan insanlar var. Onlar səbabsız mı qalacaq? Asla. Amma Allahutaala Əhləbeytimizə bunum istəyir bizdən. 3-cü qrup var. O nədir? Əgər 100%-li Əhləbeytimizin fəziletlərindən danışırsansazsa 150 də onların sənə buyurduqları, bizə buyurduqları cəmlərə diqqət edəcəksən, onları uyğunlayacaqsan. İndi İmam Hüseyn əleyhissalat və salamın bizlərə buyurduğu e, bəzi kəlimələrə, ümumiyyətlə Hazrətinin buyurduqlarına, bəziləri Ərəfə tovasındandır, bəziləri də o həzrətin buyurduqlarıdır. Əl-Mizan e, təfsirində, şeyə Biharu ləvarda var və s. digər kitablarda var. Onlardan sizəciklərə oxuyuram. Varşiya duayı Arafədə həzrət şəxslə buyurdu. Allahutaala razını yazərkən, ey Allahım. Nasıl da sənə dəlil gətirsinlər, dəlil gətirəm nəyi? Öylə bir şeyi ki, bütün varlığı sənə bağlıdır. Bütün varlığı da sənə bağlı olan bir şeyi sənə nasıl dəlil gətirə bilərəm? Deyə bilərəm ki, buna baxın, Allahı anlayın ki, Allah var, deyə. Elbette bunu çocuklara mı diyeyim? ilk aqaet kitaplarında, ideoloji kitaplarında böyle yazılırlar. Yazırlar bak mesela o ağaca bak. Bu ağaç nasıl kurulmuş da? Nasıl o ya kendine bak. Sen ayatina fil afa ve fi anfusihim hatta yetebeyyene leke ennehul hak. Böyle eğer işte yanlış okumasam. Şimdi tezlikle sana ufuklarda ve içer, içer, kendinde sana göstereceğiz delillerimizi, ailelerimizi, alametlerimizi. Tabi bilesen ki odur hak. Peki, doğrudur böyle bir yol var. Nezim, Burhan-ı Nazim bir yol var. Demek ki bu nüzama, bu düzene bakıyoruz, kendimize bakıyoruz ve anlıyoruz ki bu düzene bir düzenli veren var. Allah var, tamam mı? Allah. Ama İmam Hüseyn Aleyhissalatu vesselam kimi birisi o Allah'la razı niyaz ederken şöyle diyor. Bütün varlığı sənə bağlı olan bir şeyi mən sənə necə dəlil gətirə bilərəm? Sənə necə dəyərli ola bilər? Acaba səndən başkasında bir açıqlıq varmı ki, o səndə olmasa və onunla sənin aşiqar olasam, səndən də daha aidən bir şey varmı? Nə zaman sən gizli oldun ki, dəlillə ehtiyacın olsun. Nə zaman sən uzaqlaşdın ki, mən bu əsərlərim, sənin əsərlərin də dışarıda olan bu yaratdıqların da onlar məni sənə ulaştırsın. Çor olsun səni kəndisinə gözdətləyici görməyən gözə. Əmiyət aynun la taraka alayha raqiba. Belə <coughs> Diğer bir yerde duayı Arafa'nın bu bana çok təsir ederdi bir zamanlar e, yani ilk okuduğumda Arafa'nın e, duasını diyordu ki Ey Allah'ım seni kaybeden ne bulmuş? مَا زَا وَجِدَ مَنْ və وَمَنْ ləzi فَقَدَ مَنْ وَجَدَكْ لَقَدْ خَاوَ مَنْ رَزِيَ دُونَكَ بَدَلًا Ey Allah'ım seni kaybeden ne bulmuş? Ya həzrət buyuruyor. Bir kəs əgər Allahu Taala'dan haşa əl götürərsə və onunla olan ilişkisini kesərsə, ibadətdə itaatlə razı niyazda bulunmasa, yəni Allah qorusun, Allahı arxa çevirərsə, o zaman o onun əlinə gələn nə ola bilər? O ne kazanar Hazret buyurur. Ne bular? Allah'a kaybettiler. Ve o kezler ki Allah'ı bulmuşlar ve ibadet, itaatte bulunuyorlar. Onlar neyi kaybetmişler? Bir de bunu düşünselerdi insanlar. Bazı insanlar görürsen ki yıllarlarını vermiş, ibadette, itaatte bulunurlar. Bir arka nefes, de, bir göz açsınlar geriye. Dönsünler, baksınlar. Onların qaybetdikləri nə olmuş? Allahla ilgili, əgər Allahı qazandırıqdan sonra Allahla ilgili, o şeylər çə Allah rənginə bürünmüş. İxlasla yapılan bir şeyin, hangi bir şeydən ona ziyan dəymiş. Subhatalla və men ehsanu min Allahis sirr. Allahın rəngindən də gözəl rəng yoxdur. Gerçəkdən sənin yerinə başqa bir şey itdən şah ziyan etmişdir. Əh. Evet gerçəkliyi də ziyançılar onlardır. Digər bir hədisdə həzrət buyurur ki, ki, baxın, bir var xalq, xəlk. Bir də var Allahu Taalanın buyruğu. Bir var insanların cəmaatın buyurduq dedikləri, bir də var Allah Taalanın buyurduğu. Bəzən ayını gəlir, bəzən çelişir. O zamançı çelişir, xalqın deməli qazabından qorxub halkı razı etme için bir şeyi yapan insan ki Allah-u Teala'nı kazabilendirir ama o kavim Hz. Burcu asla kurtuluşa eremez. Bakın o vakti komünistler geldi. Onlar ne yaptılar komünist zamanı? Halkı razı salmak için Allah'ı kazabilendirdiler. Onlar felaha yetiştiler mi? Hangi birisi felaha yetişti Allah aşkına? sadəcə onlar qurtuldular ki, yenə də Allahutaalanın rızasına gör üzül-gözülmə alaraq, gizlində də olsa, o ayinlərini icra edirdilər, İmam Hüseyn əleyhissalatu vesselamə olan eşqlərini büruzə verirdilər və bunu həp yapmışlar. Onları Allahutaala qurtardı. Onlar qurtuldular. Və o şəxslər ki, tövbə elədilər, qurtardılar. Sonra da həzrət buyurur ki, digər bir hədisdə, qiyamət günü Hangi bir insan o günün azabından amanda olabilir? Sadece ve sadece o şahslar ki Allah-u Teala'nın karşısında günah etmekten kaçınan kimseler. Tagvalı olan kimseler. Allah'tan korkan Allah'tan korkmak öyle değil ki insan Allah. Adam bir şeyden korkarsa o şeyden kaçar. Allah'tan korkan da Allah tarafı gidiyoruz. Demek burada Allah'tan korkmak söz konusu değildir. burda nədir? bənim əzizlərim, yəni Allah qarşısında günah etməkdən qorxmaq. Təqva odur. Təqva odur ki, günahlardan çəkinmək, pərhis qarı, yəni günahdan çəkinəsən. Belə bir insan əlbəttə ki, qiyamət günü əmanda olacaq Allah təalanın əzabından. Bənim əzizlərim, Gəlin mövzuya, tevhid konusuna, usul-i kafi'nin Hazret İmam Cəfərə Sadiq əleyhissalatu vesselam soruldu ki: "Vəsiya kürsüyü hüsmavət vəl-arar". Bu ifadə ilə bağlı belə bir sual yönəltdi ravi deyir, mən yönəltdim ki: "Acaba göklər və yer mi kürsünü kapsıyır, ya kürsü gökləri və yeri içinə alıyor?" Həsəd bu iki şübhəsiz və kuşkusuz her şey kürsünün içindedir. Kürsü öyle bir şeydi ki her bir şeyi kapsıyor. Ama kürsüden de böyle olan şeyler var. Okumuştuk yalnız da olsa. Hicab. Hicab deyilen bir şey var. Tamam. O her bir şeyi kapsıyor. Erş. Erş de kürsünün içinde yer alıyor ve böyle. Şimdi. Diğer bir hadiste var ki benim ezlerim. Bu da çok meraklı bir hadiste Cazip. Əbu Hamza İmam Sadiq (ə.s.)-dən rivayet edir ki, Ərşə taşıyanlarçı vardı. Qurani ayəsi ki, Ərşə taşıyan ki, Ərş dedik ki, ilimdi. Hazret buyurur, Ərş deməy də məqsəd ilimdi, Allahın idi. O 8 kişidən. Hazret buyurur, onların 4-ü bizdəndir. 4-ü də Allahutaala'nın dilədi başqa kimsə, yəni öncəklərdən. Bəki sizlərdən olan kimlər idi deyir Əhləbeytən bunlardır. Həzrət Peyğəmbərəkrəm sallallahu alayhi və alay, həzrət Ali alayə salam, əsəfi İmam Həsən və İmam Hüseyn alayhimussalam. Bu dörd kişi Ərşi taşıyanlardır. Öncəkilərdən də ulul əzm peyğəmbərlərdən olan ulul əzm peyğəmbər olan həzrət Nuh, həzrət İbrahim, həzrət Musa və həzrət İsa alayhimussalamdır bun vardı. Ki orada diyor, eee, səmaniyə. Qurani-Kərimdə var səmaniyə. Yəni 8 kişi 8 birik taşıyor Allahın, eee, əfəndimə söylüyorum ərsini. Digər bir hədisdə var ki, İmam Sa'd Cəfər Sadiq əleyhissalatu vesselamə belə bir ayə var ki, Allahın ərsi suyun üzərində idi belə bir ayə. Bunu sordum. bu onu anlamadı. Hazret kendisi buyurdu ki bu konuda onlar ne söylüyorlar insanlar? Diyor ben dedim ki Allah'ın arşı suyun üzerindeydi. Raf da arşın üzerindeydi. Böyle bir şey diyorlar. Hazret buyurdu yalan söylüyorlar. Kim böyle bir iddiayı ortaya atarsa Allahu Teala'nı taşınan bir varlık konumuna getirmiştir ve onun yaratılmışlar gibi vasfetmiştir. O zaman onu taşıyan şeyin ondan daha güçlü olduğunu demek istiyor. Böyle bir şey mümkün mü? Taşıyan taşınandan daha güçlü olması lazım. Bu zaman ben dedim ki sana kurban olayım bu zaman bu ayeti bana açıkla. Burada ne diyor diye sordum. meze buyurdu. Yer, gökler, cinler, insanlar, güneş, ay vesaire olmadan önce Allah dinini, ilmini suya yüklədi. Varlıqları yaratmağı diləyincə onları önünə böyüləcə, sərfdi ya sərfiştdirdi böylə və onlara şöyle dedi: "Mən Rabbuk, Rabbiniz kim?" deyə sordu onlara. İlç öncə bütün yaradılmışlar içində peyğəmbər Əkrəm sallallahu alayhi ve alai, Əmirül Müminîn Əli ibnə Əbital və ali, -əl əl əb imamlar salavatullahı alayhim ecmaîn. Onlar, onların ruhu nur, nurdan idiler. Onlar konuştular ve dediler ki sen sen bizim Rabbimiz. İşte ilk diyenler onlar oldu. Bunun üzerine Yüce Allah da ilmini, dinini onlara yükledi. Bu büyük bir, ağır bir emanetti benim ezderim. Yükledi ve melekleri de şöyle dedi. Bunlar benim dinimin, ilmimin taşıyıcılarıdılar Yaratılmışlar içinde benim en güvenilir kullarımdır ve onlar bu işten sorumludurlar. Sonra da bəni adam adam oğullarına Allahutaala şöylə söylədi ki: Bu qəbul edin Allahın rəbbliyini, bu zatların, bu pak zatların vilayət yetkisini, onlara itaat etməyin zorluluğunu qəbul edin. Bu zaman onlar dedilər ki: Əvət Rəbbimiz, qəbul edirik. Sonra da mələklərə şöylə dedi: Siz də şahid olun. Yəni yarın deməsinlər ki: demesini Quran ayetini sonra getirir. Orada buyurur ki Allah, Allah buyurur meleklere şahit olun meleşlere şahidna ala en la yaqulu qadan inna kunna an hada gafilin af taqulu inna ma ashraka abauna min qabl ve kunna zurriyatan min ba'dihim af tuhlikuna bima faala al mubtadun Kur'an ayetidir. Yani Onlardan sonra deməyəsiniz ki, deməsinlər ki, bizim bundan xəbərimiz yoxdur. Onlardan iqrar aldım bu barədə. Yenə də şöylə deməmələri üçün, şey deməsinlər ki, öncələrdən atalarımız, babalarımız şey qoşmuşdu, biz də onlardan gələn bir zürrəyəyiz. İndi nə edərlər? Onlar batil əhli yapmışdılar, biz də onların yolunu getmişik. Ondan dolayı bizi bu batil əhlinin yaptığlarından dolayı bizi həlak kimi edəcəksən öylə deməmələri üçün. Sonra da həzrət buyurur ki, ya Davud ki, bu rivayəti söyləyənin ismi də Davud Əlbəki, Davud Əlbəki diyor ki, biz Əhli Beytin vilayəti öylə qurulmuşdur ki, onlardan əhd alınaraq bütün insanlara onaylatılmışdır. Tamam mı? Sonra da mənim əzizlərim bu barədə Ruh babı bölümü gəlir. Ruh nədir? Qurani-Kərimdə gələn ruh. Həzət Adəmdə olan ruh nədir? Həzət İsada olan ruhullah deyiriz, o nədir? Adəmə deyir ki, və nəfəxtu min ruhi, mə ruhumdan onu fəltdim. Bən cəndə ruhumla. Bu necə olur? Bunlara işarə edəlim. Deyir ravi, e, deyir ki, mən İmam Cəfərə Sadiq aləyhissalatuhu vəs salamə bu ayəni sordum ki, ona şəkil verdim, səvveytuhu və nəfəs töyümin ruh şeyfə sura ruhumdan öflədiyim zaman ona səyid edib belə bir şey. Bu nə ruhdur ki, həzzət-i Adəmdə olan ruh. Nədir? O zaman həsrəpür ki, o yaratılan bir ruhdur. Yarat Allahu Təala onu yaratmışdır. Həzzət-i İsadakı ki, ruh ki vardı ya, o da aynısıdır. O da yaradılmış bir ruhdur. Və digər bir hədisdə yenə gəlir ki, həmun ruhum min ruhum min diye bir ibaret var ve kendisinden olan bir ruh diyor. Bu zaman hazef olur ki hiya ruhullah. Mahlukatun khalaqahu Allahu fi Adem ve Isa ve Allahın ruhudur ki onu ə, Allah kendisinden nisbet verib Allah'dır və yaradılmışdır. Allah yaratmış və xalq edib Adəmdə və İnsada yaratdığı da odur. Digər bir hədisdə var bənim əzizlərim. Deyir ki, ravi Evet. Mən sordum İmam Sadiq əleyhissalatu vesselam-a Allah Taala'nın bu can verməsi varəsində və nəfəx tə fihi min ruhi ruhumdan ona üflədim. Keyfə hazan nəf? Bu üfləmə nasıl bir şeydir? Fə qala inna ruh mutaharrikun kel rih. Baxın, ruh gəlməsi rih gəlməsindən götürülmüşdür. Rih nə demək odur? Rih yəni rüzgar. Tamam mı? Rüzgar nasıl belə əsiyor? Ruh da öylə bir varlıqdır deyir. Ve innamā summiya rūḥan li'annahu ishtaqa ismuhu min ar-rīḥ. Ruh adlanması da ordanda rəh gəlməsindən götürülmüşdür, müştaq olmuşdur. Ve innamā akhraǧahu 'an nafsati ar-rīḥ. Rəh gəlməsindən götürülməyi li'annal arwāḥa mucānisatun lir-rīḥ. Çünki ə, ruhlar rüzgarla ayna şeydəndlər. Nasıl deyim siz? Türdəşdirlər, belə bir şeydirlər. Mucanəsət, mucanəsət və innamə əzafəhu ilə nəsi Allahutaala özünə nisbət vermişdir. Ləənəhu istəfa vu ansa er-ərwah və onunla digər ruhlardan onu seçmişdir. Kəma qala li beytin minəl buyut beyti. Nasıl da evlər var ya, çox evlər var. O evlərdən birinə deyir, bu mənim evim. Şimdi Ka'be evine Allahu Teala Beytullah diyor. Oraya der benim evim. Orası Allah'ın evi mi? Allah orada mı yaşıyor? Hayır, azametine göre kendisine nisbet vermişdir. Nisbet verib, tamam mı? O isə ki hər bir şey Allahındır. Le rasulun minar rusul halile. Görürsən Allahın çox dostları var, amma görürsən rəsulalardan birinə deyir ki budur mənim dostum. Dostum olaraq seçdim. Bunu demək olar ki, o birlərlə dost deyilmi? Hz. İsa, Musa və onlarla da peyğəmbərimiz, bizim Peyğəmbərəkirem sallallahu alayhi ve ale, onlarla nəslə də özəl halətləri olurdu. Amma onunla birlikdə görürsən ki, Hz. İbrahimə deyirdi Xəlidim. Bu bir mefkid məqamdır, onu demiş. Tamam mı? ve eşbahi zalik ve buna benzer şeyler çoktu. Kullu zalike mahlukun, mesnuun, muhtasun, merbubun, mudabbar. Tamam mı? Ve bütün bunlar yaratılmışlar, yapılmışlar, sonradan olmuşlar ve Allah'ın rübubiyeti altında ve onun tarafından yöneldi diyorlar. Ve son olarak da benim özlerim bu bölümde ruh bölümündə belə bir hədis də gəlmiş ki, bən deyir içimam cə İmam, İmam Bakir əleyhissalatullahə mua bu sordum içə deyir həmən adəmi kəndi surətində yaratdım. Belə bir rivayətlər var. Acaba doğrudur, doğru deyil deyə bunları sordum. Kəndi surətində yaratmaq nə anlama gəlir? Həzrət buyurdu ki, Allahutaala həzrət Adəm əleyhissalamın surəti həzrət Adəmin surəti ...sonradan olma, yaratılmış... ...bir surettir diyor. allah Teala... ...çeşitli suretler içerisinde... ...onu seçti ve kendisine nispet verir. Tabi ki Kabe'yi nasıl kendisine ispat verir? Ruhu kendisine nispet verir. Evim diyor. Öyle de ona diyor ki ona ruhumdan... üflediğim zaman demesi gibi. Bu kadar benim ezderim. Ve sallallahu aleyhi seyyidina Muhammedin... ...ve aleyhi tayyibina tahirin... ولعنه الله على ادائهم اجمعين من الان الى قيام يوم الدين